Sabunçu Tibb Mərkəzinin yeni şüa diaqnostika şöbəsinin açılışı baş tutub. Tədbirdə İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev, təbibin icraçı direktoru Vüqar Qurbanov, Sabunçu Tibb Mərkəzinin direktoru Nurəngiz Bəşirova və digər rəsmi şəxslər iştirak edib. Mərkəzdə həyata keçirilən yeniliklər, şüa diaqnostika şöbəsinin fəaliyyəti və yaradılan şəraitlə bağlı məlumat verən Nurəngiz Bəşirova bildirib ki, bu yeniliklər sayəsində göstərilən tibbi xidmətin keyfiyyəti yüksəldiləcək və vətəndaş məmnunluğu daha da artırılacaq. Yeni şöbə tibbi texnologiyanın ən müasir avadanlıqları ilə təchiz edilib. Amerika istehsalı olan kompüter tomoqrafiyası cihazı, Almaniya istehsalı maqnit rezonans tomoqrafiyası, Koreya istehsalı Doppler ultrasəs diaqnostika və ürəyin ultrasəs müayinəsi üçün ekokardioqrafiya aparatları stasionar ambulator şəkildə müraciət edəcək pasientlərin istifadəsinə verilib. Sabunçu Tibb Mərkəzinin yeni şüa diaqnostika şöbəsinin açılışı ilə bağlı təbibin icraçı direktoru Vüqar Qurbanov danışıb. Bugün Sabunçu Tibb Mərkəzində artıq yenidən qurulmuş və yeni avadanlıqlarla təsis olmuş radioloji şöbəsi fəaliyyətə başlayır. Bilirsiniz ki, Sabunçu Tibb Mərkəzi Bakı şəhərinin ən çox vətəndaşımızın, ən çox pasiyenti müraciət elədiyi tibb məhsələrindədir. Gündəlik müraciətlərin sayı 4000 ətrafında olur. Yəni, bu xəstəxanada biraz bir müddət əvvəl reanimasiya şöbəsinin yeni təmir olmuş, yeni avadanlıqlarla təsis olmuş reanimasiya şöbəsinin təhvil verdik və həmin şöbədə artıq xəstələr müalicə alır. Bugündən artıq radioloji şöbəsi fəaliyyətə başlayacaq və çox qısa müddətdə də bu xəstəxanada da kliniki tibbi mərkəzdə olduğu kimi təhsili yardım şöbəsi fəaliyyətə başlayacaq ki, orada artıq xəstələrin ilkin müayinəsi çeşidlənməsi həyata keçiriləcək. Xəstəxana dediyim kimi Bakı şəhərində ən çox müraciət olunan və ən çox tibbi xidmət vətəndaşımıza təqdim edən tibbi mərkəzlərindəndir. Məqsədimiz odur ki, Sabunçu Tibb Mərkəzini yeni statusda, yeni xidmətlərlə vətəndaşımıza tam şəkildə təminatı verəcək bir tibbi mərkəzdən çevirir. Radioloji şöbəsi ilə bağlı onu bildirmək istəyirəm ki, bu şöbədə 1.5 Tesla MRT cihazı, 64 kəsikli KT cihazından və ekokardioqrafiya, ultrasəs müayinəsi, rəngin müayinəsi və digər müayinələrə həyata keçiriləcək bir şöbə qurulub və burada da məqsəd odur ki, gün ərzində bilirsiniz ki, bu dəqiqə ən çox ehtiyac olan tibbi xidmətlərdə maqnit rezonans tomoqrafiyası, kompüter tomoqrafiyası müayinələrinə daha çox ehtiyac olur və gündəlik kompüter tomoqrafiya üzrə minimum 50-60 24 saat işləyəcəyi üçün minimum 50-60 xəstəni, MRT üzrə də minimum 34 xəstəni gün ərzində müayinə eləməyə nəzərdə tutulur. Yeni şüa diaqnostika şöbəsində 4 həkim, 4 radioloji texnik olmaqla ümumilikdə 15 tibbi heyət xidmət göstərəcək. Həmçinin şöbədə 2 həkim otağı, arxiv otağı, gözləmə zalı və qeydiyyat bölməsi də yerləşir.